Prezident İlham Əliyev 24 dekabrda Xocavəndə səfəri zamanı Hadrut qəsəbəsində yeni komanda briqadasının açılışını edib. Tədbirdə çıxış edən Ali Başkomandan İlham Əliyev komanda hərbi hissələrinin sayının artırılacağını və bu tipli yeni hərbi obyektlərin açılacağını qeyd edib. Komanda briqadasının yaradılması bizim üçün yenilikdir. Və bir yox, iki yox, bir çox komanda brigadaları artık Azerbaycan'da yaradılır ve bu brigadalar istenilen hərbi vəzifəni icra etmeye qadir olacaklar. Bəs komando brigadaları diğer hərbi hissələrdən nə ilə fərqlənir ve mahiyyəti nədən ibarətdir? Belə ki, komanda brigadaları en son avadanlıq ve silahlarla təchiz edilmiş, müqaviləli mütəxəssislərdən ibarət daimi hazırlıqlı yüksək mobil hava desant hücum birləşmələridir. Onlar günün istənilən vaxtında həm dağlıq, həm də meşəli ərazilərdə və şəhər ərazilərdə daxil olmaqla hər an baş verə biləcək silahlı münaqişələrində bütün əməliyyat mühitlərində dərhal döyüş istifadəsinə hazırdılar. Onlar muxtar, təcrid olunmuş veya əsas qüvvələrdən ayrı qaldığı halda vahid informasiya kommunikasiya məkanında qalıb, döyüş əməliyyatlarını aparmağa qadirdilər. Bütün bu məqamları nəzərə alıb qeyd etmək olar ki, komanda briqadalarının yaradılması səyləri tez bir zamanda tələb olunan istiqamətə cəmləşdirməyə və xüsusi əməliyyatlar da daxil olmaqla yeni, daha təkmil döyüş forma və üsullarını işləyib hazırlamağa imkan verəcək.